Vaxtda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Salam hörmətli tamaşaçılar, Dünyaya baxışın həftə sonu buraxılışında sizi xoş gördük. 2012-ci ildə 100-dən çox jurnalist peşəvəzfəsini yerinə yetirdikdə həlak olublar. BMT jurnalistlərin təhlükəsizliyinin artırılması təşəbbüsü ilə çıxış edir. Dilşad Əliyarlı mövzunu davam etdirir. 2012-ci il Suriya Homes xarici jurnalistlərin yaşadığı binaya hücum edilir. Sunday Times qəzetinin tanınmış müxbiri Mari Kolvin və Fransa jurnalisti Remy Otchlik həlak olur. Onların həmkarı fotoqraf Paul Conroy yaralanır. Haradansa zərbə gəldi. Mən ayağımdan yaralanmışam. Marek Kolvin və Remy isə ölmüşlər. Remy o çəkinin ölümündən bir az əvvəl çəkilmiş video. Bu 2012-ci ildə jurnalist ölümü ilə bağlı baş vermiş ən dəhşətli hadisələrdən biri idi. Lakin keçən il jurnalistlərin həlak olduğu bir çox başqa hadisələr də baş vermişdi. Sheffield Universitetində media azadlığı mərkəzinin əməkdaşı William Horsley İctimaiyyət və mətbuat dünya əhalisini jurnalistlərin ölümü və cəmiyyətlərdə qanunun aliliyi və təhlükəsizliyin bəlqərar olmasına mane olmaması arasında əlaqəni başa salmalıdır. BBC-nin Jurnalistika Kollecjinin Oktyabr ayında keçirilən forumuna toplaşan dünya ölkələrinin media nümayəndələri jurnalistlərə qarşı hücumları müzakirə ediblər. Təkcə 2012-ci ildə Somalidə təqribən 20 jurnalist qətli edilib. Somalinin Milli Jurnalistlər Birliyinin üzvü Ömər Faruq. Somalidə jurnalistlər təqribən güllə ilə deyil, başları kəsilməklə öldürülür. Pakistan'da da media Taliban üzvləri tərəfindən başından yaralandıqdan sonra Britaniyada müalicə olunub yenicə xəstəxanadan çıxmış yeniyetmə qadın hüquqları fəalı Malala Yousafzai ilə bağlı xəbərləri verdiyinə görə təhlükə altındadır. Pakistanın Geo TV televiziyasının əməkdaşı Hamid Mir. Taliban biz Malala Yousafzani dəstəkləməyimizə görə Pakistan mediasına qarşı müharibə elan edib. Londonda Sunday Times qəzetinin redaktoru Bob Taylor. I think that um fikrimcə jurnalistlərin qətli bəşəriyyətə qarşı cinayət kimi qiymətləndirilməlidir. İtaliya jurnalisti, video operator Andrea Bernardi 2011-ci ildə Liviyada avtomobil qəzası zamanı ağır yaralanmışdı. O Suriyadan qayıdıb və Türk əsrəhdində Skype vasitəsi ilə Amerikanın səsinə müsahibə verib. Qəcəc Afğanistan, Libiya, but I think Syria. Mən bir çox münaqişə yerlərində işləmişəm. Qəzzada, Əfqanistanda, Libiya da, amma mənə elə gəlir ki, Suriyada olduğu qədər özümü təhlükədə hiss etməmişəm. Böyük şəhərlərdə cəbhə xətti yoxdur. Suriyada işləyən Amerikalı jurnalist James Foley noyabr ayından itkin düşüb. Bu bir daha jurnalistlərin təhlükədə olduğunu xatırladır. Özü də bu təhlükə daha da ciddiləşə bilər. Dünyaya baxışın həftə sonu buraxılışını izlədiniz. Proqramın bütün buraxılışlarına vebsəhifəmizdə 3w.amerikanosəsi.org-da baxa bilərsiniz. Bu günlük bu qədər. Mən Emil Quliyev. Sizinlə gələn həftəyə də xodafistəyirəm. Sağ olun. Eyni ünvanda görüşənədək.